Ne diyecek? Feyekul la. Diyecek yok. Feyukal lehu lima. Ne için yani? Niçin ölmek istemişsin? Feyekul hatta etube ve amele salihan. Hatta diye tövbe edeyim ve güzel emeller edeyim onun için. Ölmeyeyim da bu güzel emeller edeyim. Tövbeleri arttırım. Feyukal lehu. Diye ona diridir. İ'mel. Emel ile. Değil mi? Sen ölmek istemiyorum. Düzdür mü? Salih emeller ile. Tövbe. Onda emel ile. Feyekul. Sevfe amel. Sonra bir emel edeceğim. Sonra. Her birimiz şey olan için sonra. Ərəb dili öyrənsən sonra, Quranı gözəl oxumağı öyrənsən sonra. Misal üçün, bir məsələdə hansısa bir məsələ indi hərənin öz bir zəiflikləri vardı hər birimizin. Biri sonra. Amma sonra elə bil ki artıq dayandı, ölümdür. Deyə biləcəksən sonra, yox. Elə bil ki o deyildi sənə və o sonranı yığışdır. Əməllə deyir yani. Əməl elə. Feyekulu savfe a'mel. فَلَا يُحِبْ اَنْ يَمُوتَ وَلَا يُحِبْ اَنْ يَعْمَلْ deyir. Ne ölmeyi sevmir, ne de ki emellemeyi sevmir. فَيُؤَخِّرْ اَمَلُ اللّٰهِ تَعَالَى وَلَا يُؤَخِّرْ اَمَلَ الدُّنْيَا. Allah için olan emellerini deyir, geliştirir, deyir sonra ama da dünya işlerini, dünya için olan emeller geliştirmir. Tutaq ki birimizdə bir gözəl bir iş təklif gəldi. Dəyərli, qəşəng, düzdür mü? Deyərsən qardaş oldu, bir həftədən sonra gələcəksən və 5 gündən sonra gələcəksən. Əlbəttə ki, oturub həmən gedəcəksən. Odur misalı. Deyir ki, yəni dünya işi gələndə gelişdirmir, amma Allah üçün əməl gələndə gelişdirir.